Hədiyyəli paylaşımdır, axıra qədər baxın. Rusca hamımız salam, sağ ol kimi ifadələri çox yaxşı bilirik. Amma salamlaşmaq və sağollaşmaq sözlərini çox vaxtı bilmirik. Onlar bizə nə vaxt lazım olur? Misal üçün, ən birinci misal ağlıma gəlir ki, uşağa biz deyirik ki, bibinlə salamlaş, əminlə sağollaş. Bu kimi ifadələrdə çox vaxtı tələbələrim əziyyət çəkirlər, yada sala bilmirlər. Bu sözlər isə olacaq. Zdarovаться, salamlaşmaq və прощаться, sağollaşmaq. Misal üçün, поздоровайся с тетей və yaxud я не хочу с тобой прощаться. Bu və digər 100 ən çox istifadə olunan rusca feili mən sizin üçün PDF-də yığmışam və bu PDF-i yalnız bu həftənin sonuna qədər tamamilə ödənişsiz şəkildə mən sizə göndərə bilərəm. Şərhdə PDF istəyirəm yazın və mən onu sizə WhatsApp-a göndərim. Bu arada zdarovаться və прощаться feillərinin sonra həmişə s qoşması gələcək, yəni s kем-то. Və ondan sonra birgəlik hal istifadə olunacaq, yəni rusca tvarительный падеж dediyim. O halı mən növbəti paylaşımda izah edirəm, ona görə abunə olun və o paylaşımı da qaçırmayın.